Hər vaxtınız xeyir. Bu gündən etibarən Azərbaycanda xüsusi karantin rejimi yumşaldıldı. Bu barədə Baş nazir Əli Əsədov müvafiq qərar imzalayıb. qərarı imzalayıb. Qərar əsasən qanunla qadağan edilən bir sıra məhdudiyyətlər aradan qaldırıldı. Bunlar hansı məhdudiyyətlərdir? Suallarımızı Daxili İşlər Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kütləvi İnformasiya Vasitələri ilə İş üzrə şöbəsinin rəisi Elşad Haciyev cavablandıracaq. Hoş gördük Yaşar müəllim. Hoş gördük. Hər vaxtınız xeyir olsun. Əşad e, müəllim, e, istərdim ki bu e, karantinin aradan qaldırılması məsələsi ilə danışaq. Bax, bunlar hansı sahələrdə bilirəm ki, bir sıra sahələri əhatə eləyir. Bunlardan danışaq, əsas istiqamətlər nədir burada? Ölkədə epidemioloji vəziyyətin yaxşılaşdırılması ilə əlaqədar xüsusi karantin rejimi çərçivəsində bir sıra yumşalma tədbirləri, başqa sözlə desək, demək olar ki, bir çox sahələrdə bütün məhdudiyyətlər aradan qaldırıb yalnız e, tibbi maska sosial məsafə, gigiyenik qaydalar və sərhədlərlə bağlı məhdudiyyətlər qalır ki, vətəndaşlarımız bu qaydalara əməl etməlidir. Yerdə qalan digər sahələr var ki, iş və xidmət sahələri pandemiyadan əvvəlki dövrə qayıdıb, yəni həyat şəraiti əvvəllər insanlar necə toy edirlərsə, necə şad günlərini qeyd edidlərsə, eləcə də yas mərasimləri və digər ibadət tədbirləri keçirilən zallar necə idisə, o normaya qayıdır. Yalnız bu norma və qaydalara uyğun olaraq vətəndaşlarımızdan tələb olunan odur ki, e, fəaliyyətinə icazə verilən sahələrdə, yəni iş və xidmət sahələrində Hı -hı. hansı ki 150 nəfərdən qədər e, toy, şənlik, mərasimləri ilə bağlı COVID pasportu tələbi var, o tələb qalır. Vətəndaşlarımız mütləq qaydada COVID pasportu həmin olduğu halda həmin əlvanlara buraxılması təmin ediləcəkdir. Və və vətəndaşlardan aslı olan budur ki, bu yumşalma şəraitində görülənişlər Nazirlər Kabineti tərəfindən yumşalma ilə bağlı verilən qərara çox ciddi nizam-intizamla əməl et, edilməlidir. Aşağıdakı sahələrə icazə verir. Dövlət orqanlarında vətəndaşları yerində qrup və fərdi qaydada qəbulu tam aradan qaldırılıb. Dini ritual xidmətlərin eləcə də mərasim zallarında, çadırlarda və digər qapalı məkanlarda yas mərasimlərinin təşkili və keçirilməsi ilə bağlı məhdudiyyətlər tam aradan qaldırılıb. Bütün kütləvi tədbirlər, o cümlədən idman tədbirlərinin keçirilməsi, Hı -hı. ictimai yaşayış obyektlərində qəlyan havadanlıqları ilə lan bağlı istifadə tam aradan qaldırılıb. Masaaj xidmətlərinin göstərilməsi, sənin işin qarşılayan və yola salan hava limanının terminallarına giriş tam sərbəstləşdirilib. Bununla yanaşı Digər məhdudiyyətlər isə tam ləğv edilib. Mədəniyyət obyektlərində eləcə də kinoteatrlar, teatrlar, konfrans salları, istirahət və əyləncə məkanlarının, həmçinin uşaq əyləncə məkanları, bulvar və parkların ərazisindəki ünvanlar da bura daxildir. Hətta iri ticarət mərkəzlərinin əzində uşaq və digər əyləncə mərkəzlərinin, kinoteatrların fəaliyyəti ilə bağlı vaxt və say məhdudiyyətləri aradan qaldırılıb. Əgər dünənə qədər ə ictimai yaş obyektlərində, restoranlarda iş vaxtı saat 12-də bitirdisə, artıq bu günün 24 saatı o fəaliyyət bərpa edilib. Dini ibadət yerlərində tətbiq edilən sayı və eyni vaxtda ibadət üçün nəzərdə tutulan faiz məhdudiyyəti bu tam aradan qaldırılıb. Toy şənlik mərasimləri ilə bağlı say və məhdudiyyət tam aradan qaldırılıb. Yenə ictimai yaşayış obyektlərində, eləcə də restoran, kafe, çayevi, çayevləri və bu kimi digər məkanların fəaliyyəti ilə bağlı məhdudiyyət, həmçinin masar ətrafında 6 nəfərdən artıq toplaşmaqla bağlı məhdudiyyət tam aradan qaldırılıb. E, pandemiya dövründə ictimai yaşayış müəssisələrində qəbu o zamanı tətbiq edilən adam başı sıxlıq normaları tam ləğv edilib. 10 nəfərdən artıq şəxsin iştiraki və tədris və repetitor xidmətlərinin həyata keçirilməsi ilə bağlı məhdudiyyət tam aradan qaldırılıb. Yəni görünür ki, burada dövlət tərəfindən, hökumət tərəfindən bütün zəruri tədbirlər vətəndaşları narahat edən, vətəndaşların gündəlik həyat nizamını məhdudlaşdıran halların böyük bir qismi aradan qaldırılıb. Yalnız Epidemoloji vəziyyət nəzərə alınaraq, hələ də ölkədə e, pandemiya ilə bağlı infeksiya riski olduğu üçün mm -hmm. e, COVID pasportu tələbi var. Bu ünvanlar sadaladığım ünvanlara mütləq qayda COVID pasportu ilə Yenə daxil olulmalıdır. Restoranlara, şadlıq sarayı, kafe və digərlərinə. Əlbəttə. Əlbəttə. Qapalı, məkanlar, qapalı məzədə, məkanlara, qapalı məkanlara daxil oldik, hansı ki, orada infeksiya riski var. Bu günlərdə vətəndaşlarımız əvvəlki aylardan, əvvəlki illərdən fərqli olaraq daha məsuliyyətli olmalıdır. Biz bu e, Yumşalma tədbirləri ilə bağlı qəbul edilən qərarın mahiyyətindən baxsaq, hər biri vətəndaş yönümlüdür. Hər biri sahibkarlığ yönümlüdür ki, bu məhdudiyyətlər aradan götürülməkdə vətəndaşın sahibkardsa, sahibkarluq subyektidirsə, onun əlavə qazancına bu səbəb olacaq vətəndaşın əlavə istirahətinə səbəb olacaq. Ona görə bütün bunlar hamısı bir-birinə parallel şəkildə bağlı olan məsələlərdir. Və bu pandemiyə şəraitində maksimum vətəndaşlarımız qayda və normalara ciddi əməl etməlidir. Bu qayda və normaların gözdənlənməsi, qorunması, həyata keçirilməsi, effektivliyin təmin edilməsi məqsədi ilə Daxili İşlər Nazirliyi aidiyyətli dövlət qurumları ilə birgə nəzarət profilaktik, eləcə də monitoring tədbirlərini həyata keçirəcək ki, hansı ki fəaliyyətə, xidmət və iş sahələrinə məhdudiyyətlər aradan qaldırılıb və həmin ünvanlarda yoxlamalar aparılacaq ki, orada sui-istifadə hallarına yol verilməsin. Niyə? Bunun da səbəbi odur ki, pandemiyadə hələ də infeksiya riski, xəstə olan, aktiv koronavirus xəstələri həmin ünvanlara daxil ola bilərlər. Vətəndaşlarımızı xəstələndirə bilərlər. Yəni bu yenə də vətəndaşı qorumaq məqsədi, sahibkarı qorumaq məqsədi daşıyır. Sual verə bilərsiz ki, bəs necə? Burda cərmələnmə Bəli, o məsələlərə gələcəyik. Ə, nə ilə Müran. bağlı ola bilər? Deyim ki, burda da yenə məsuliyyət həmin o sahibkarlıq subyektinin üzərinə düşür. Polis, adiətli dövlət qurumları ilə birgə yalnız monitorinq tədbirlərini həyata keçirəcək. Hansız əcala hardasa qapalı məkana daxil olub, orada aktiv koronavirusu axtarmayacaq və orada aşşarlanarsa, hansısa formada bizim nəzarət e, tədbirlərimiz çərçivəsində aşşarlanarsa, bu məsuliyyəti daşıyacaq həmin o sahibkarlıq subyektinin rəhbəri. Çünki yoxlayıcı onun ora təyin etdiyi, qapiyə təyin etdiyi şəxsdir. Və bu məsuliyyət onun üzərindədir. Qanunla həmin şəxs barəsində inzibati tədbirin görülməsi təmin edilə bilər. Deməli, məhdudiyyətlər qalan yerlər var. Hansı ki, burada bayaq sadaladıq biz qapalı məkanlardan söhbət gedir. Həmin o o məkanlara daxil olanlar mütləq cərmələnəcək, deyilmi? Qapalı məkanlarda normaları var. Yəni normalara riayət etməlidir. Bəli, Covid pasportu əsasında daxil olur vətəndaş mə ola. Ancaq məlönün içərisində tibbi maskadan istifadə etməlidir. Yəni qaydalara riayət etməlidir. Qaydaları riayət etməlidir. Bunun 2 məsuliyyəti var. Tibbi maska daxildə onu istifadə etməlidir. Bu ictimai nəqliyyata da aiddir, yəni metroda, eləcə də ictimai nəqliyyət avtobuslarda bu sosial məsafələri gözləmək də eləcə də tibbi maskadan istifadə etməlidir. Burada deməli sahibkar, onun sahibkarluq subyektinin ora qoyduğu yoxlayıcı onu gözündən yayınarsa, içəri daxil olarsa, bizim yoxlayıcılar tərəfindən monitoring çərçivəsində həmin şəxs tibbi maska ilə bağlı qaydaları əməl etmirsə məsuliyyət yaranır inzibati qata tərkibi. Eləcə də ə sahibkarlıq subyektinin rəhbəri yenə məsuliyyət daşıyır ki, burada cəza var və cəza norması ağırdı və indidən biz elan etmişik, bütün ərazi polis orqanlarına müvafiq göstərişlər verilib ki, bu qayda və tələblərə ciddi əməl edilməlidir və bu nazirlər kabinetin qərarı ondan irəli gəldi ki, vətəndaşlarımız bu qaydalara əməl edə bildilər yəni çoxluq, böyük səyyət bu qaydalara əməl etdilər. Baxsaq, ümumi təhlillər əsasında aparılan analizlər nəticəsində bu qərarə gəlindi ki, bu məhdudiyyətlər aradan qaldırılsın. Ona görə bütün hallarda vətəndaş bu gündə ayaq sayiq olmalı, diqqətli olmalı, məsuliyyətli olmalı, dövlət qurumlarının, dövlət nümayəndələrinin nəzarət edici tədbirlərinə ehtiyatsız yanaşmamaldılar. Bizim məqsədimiz hansısa vətəndaşı, sahibkarluq subyektini cərmələmək deyil. O qaydalara, tələblərə ciddi əməl etməsini təşviq etməkdir ki, bu qayda var, bu qaydalara əməl edilməlidir, edilmədikdə cəza var. Yeri gəlmişkən burdan qeyd edək ki, 3-cü növ vaksin də çox əhəmilidir. Yəni vaksin vurdurmayanlar üçüncü doz doz vaksinə vurdursunlar. Ərshad e, müəllim, e, bir məsələ ilə bağlı istərdim, e, yəni fikrinizi Allah pandemiyə dövründə ümumiyyətlə sosial şəbəkələrdə polisin əsasız cərmələr yazmasına dair fikirlər irəli sürüldü. Ümumiyyətlə ötən dövrlərlə müqayisədə indi vəziyyət necədir? Çox sağ olun. Bu işi olan yerdə şikayət olur. İşi olan yerdə nöqsan olur. Və Daxili İşlər Nazirliyi bütün daxili olan şikayətlərə Hətta sosial şəbəkələrdə hansısa bir sosial şəbəkə üzrünə vətəndaşın yazdığı bir cümləyə belə ehtinsiz qalmır. Orda əsassızlıq və polis əsassız cərmə yazıbsa, vətəndaş bunu iddia edirsə, o yoxlanmır. Bu yaxşıya doğru dəyişdi. Pandemiya 2020-ci ilin mart ayından başladı. 2020-ci ildə bu normalarla bağlı, koronavirus infeksiyası daşıyıcıları ilə bağlı ümumi statistika, yəni respublika üzrə e, deyək ki, e, 756 fakt aşkar olunmuşdusa, 2021-ci ildə bu 410-a düşdü. Və siz baxın, burada fərq 346-dır. Deməli bu yaxşıyə doğru dəyişdi. İndi vəziyyət daha yaxşıdır. Ona görə yaxşıyə doğru dəyişdi ki, vətəndaşlar gördülər ki, insanlar koronavirusdan öldülər, yaxınlarını itirdilər, əzlərini itirdilər. Bu elə bir xəstəlik, elə bir fəsad idi ki, ilk aylar, ilk vaxtlar bunun heç e, müalicəsi yox idi. Və sonradan Azərbaycan dövlətinin səyi nəticəsində bu e, infeksiya riskinin bağlı məhdudiyyətlər, eləcə də e, həyata keçirilən tibbi-sanitar epidemioloji tibbi tədbirlər nəticəsində qorunma edilə bildi. Ölkəyə vaksinin gətirilməsi, vaksinasiyanın genişləndirilməsi işi görülməklə bu sanitar epidemioloji vəziyyət nəzarəti altında alındı. Və bu gün görülən işlər və indinin bucağından həmin dövrə baxsaq, vəziyyətin nə qədər yaxşıya doğru dəyişdiyinə şahid ola bilərik. Vətəndaşlarımızdan e, burdan efirimizdən istifadə edərək qaydalara əməl edən vətəndaşlara təşəkkürümüzü çatdırırıq. Elə vətəndaş var ki, ümumiyyətlə e, bu dövr ərzində bir dəfə də olsun e, sanitar epidemioloji qaydanı pozmayıb. Amma vətəndaşlar daha çox şikayətləri onunla bağlı idi ki, tibbi maskam olduğu halda mənə protokol yazıldı. Yoxlayırıq, məlum olur ki, tibbi maskası var, amma tibbi maskalanın üzərindədir, amma düzgün istifadə etmir. Polisin e, hansısa formada açıq şəkildə deyim, bir niyyətli bir röhdəliyi yoxdur ki, o vətəndaşı cərmələməklə onun polisin hansısa formada e, məvacibinin üstə 1 faiz gələcək. Bu yoxdur ə e, bu qanunla polisə hansısa bir öhdəçilik yaratmadı, yaradılmadı ki, e, polis bu günləri 10 vətəndaşı cərmələyəcək, oradan alınan o 100 manat cərmədən onun 5 faizi polisin cibinə gələcək. Bunu da çıxıq deyirəm ki, bu da olmayıb. Polis burada maraqlıdımı? Polis əgər o vətəndaşı cərməliyibsə, vətəndaş barəsində inzibati xəta tərcib yaradan əməlinə hüquqi qiymət veribsə, bunu yaxşı qiymətləndirmək lazımdır. Çünki bu bir vicdan məsələsidir ki, polis ona tapşırılan vəzifəni layiqincə yerinə yetirib. Olub, bəli, noksanlar var ki, əsası formada polis əməkdaşları hansısa vətəndaşa cərimə yazıb və o yoxlanılıb və ya əsaslılığı müvafiq yoxlama ilə, araşdırma ilə sübuta yetirilibsə, həmin cərimə inzibati xəta protokolu ləğv edilir. Belə hallar olub ümiyyətlə qeyd olunub və bunlar ləğv edildi və nəzarətçi funksiya formasında aidiyyət üzrə Daxili Hı -hı. İşlər Nazirliyi tərəfindən e, Baş şairin də rayonlarda idarə edir. Bilirsiniz, bu Daxili İşlər Nazirliyində struktur elə qurulub ki, daxili bölmə var, idarə var, baş idarə var və Daxili İşlər Nazirliyi var. Buna bu şikayətə bölmə baxmasa idarə baxacaq. İdarə baxmasa baş idarə baxacaq. Baş idarə baxmasa nazirlik baxacaq və nazirlik soruşacaq baş idarəci niyə baxmamısan. Bilirsiniz, vətəndaş qorumaq, vətəndaşın e, narahat edən hal ola bilməz. O polis Daxili İşlər Nazirliyi vətəndaşın təhlükəsizliyi üçün Dövlət xidmətlərini həyata keçirən dövlət təşkilatıdır. Ona görə bu hansısa polis əməkdaşı imtiyaz verilmir ki, vətəndaşı əsassız yerə saxla, cərmələ. Bir əhali ola bilməz, varsa araşdırılır, varsa cəzalandırılır. Çünki bu Azərbaycan Respublikasından polis hüquq normativ aktlar əsasında fəaliyyət göstərir. Bu nöqsanların olmaması üçün çalışırıq. Nöqsanlar olub, aradan qaldırılıb və vətəndaşlara biz dəfələrlə çağırış etmişik ki, nöqsanlar varsa onu bizə yazın, bildirin hansı formada bu kimlərinsə maraqlarına və e, bu siyasi qeyizə çevrilməməli. E, var nöqsan, nöqsan aşkarlanıbsa aradan qaldırılması təmin olunacaqdır. Ümumən e, belədir ki bu e, tək yazılmış qanun deyil, həm də yazılmamış qanundur. Təhlükəsiz e, yaşamaq istəyirsənsə qaydalara əməl etməlisən. Ölmək istəmirsənsə məsuliyyətli olmalısan. Bu tək e, pandemiyayla əlaqəli deyil bütün e, cinayət qanunvericinin inzibati xata qanunverici normalarına daxildir. O cinayət qanunverici, o inzibati xata qanunvericinin tərkibi nədir? Mm -hmm. Vətəndaşı qorumaq, vətəndaşı islah etmək, o neqativ əmələ hərəkətə yol verən şəxsi. Ona görə bütün bu tədbirlərin məqsədi, mahiyyəti ona yönəlib ki, həm də qanunun mahiyyəti ondan ibarətdir ki, tərbiyəedici funksiya daşıyır həm də muhafizəedici funksiya. Muhafizəedici funksiya pozulduqda qanun işə düşür. Təbi. Qanunlar birgə yaşayış norması və qaydaları. Vətəndaşlarımız ciddi şəkildə əməl etməli, hüquq qaydasını qormalı, gözlənilməli, çünki hüquq qaydası birgə yaşayış normasıdır. Eee, bir vətəndaş digər vətəndaşı narahat etməməlidir. Narahatlıq təkcə onun başqa sözlə desək mə, ayağını tapdamaq demək deyil. Xəstə olub infeksiya daşıyıcı sorğu onu xəstələndirsə, onu öldürsə bəs bunun cinayət tərəfi bir yana, bəs onun mənəvi tərəfi axı bu adamın ailəsi var, siz qalacaq. Yolda onu yüksək sürətin avtomobil hərəkət edib onu vurub öldürürsən, onun ailəsi axı başsız qalacaq. Ona görə bu bircə yaşayış qayda və normaları gözlənməlidir və bu ə, ümumi təhlili mən burdan diqqətə çatdırmaq istəyirəm ki, görülən tədbirlər adiət hüquq mühafizə orqanları ilə bircə aparlan işin nəticəsidir ki, bu gün ölkəmizdə ictimai qayda və ictimai təhlükəsizliyə əməl edilmə əmsalı əvvəlki illərdən və aylardan fərqlər, hər gün yaxşıya doğru dəyişir. Və vətəndaş bu gün daha çox qanunların keşində dayanan polis əməkdaşına kömək etməkdə maraqlı bir hissiyət çevirilib. Və bunlar hamısı bizim işimizin yaxşılaşdırılması ilə yanaşı ölkənin gələcəyi, cəmiyyətin gələcəyi ilə bağlı olan məsələdir. İnsanlarımız nə qədər özünü qorumaq, nə qədər təhlükəsizliyin keçiyində dayanırsa, polis birə qədər, bir o qədər ondan daha çox maraqlıdır. Və bu qayda və tələbləri qorumaq, gözlənilmək, rastlaşdığı neqativ hallarla bağlı dərhal məlumat verilməsi çox yaxşı təşəbbüsdür və bu təşəbbüs yaxşıya doğru hər gün dəyişir. Daxil olan müraciətlərin ümumi təhlilinə baxırıq ki, vətəndaş artıq əvvəlcə vətəndaş deyil, bir o qədər hüququnu bilən, bir o qədər vəzifəsini bilən vətəndaşdır. Və bu vətəndaşın yetişməsi, formalaşması Azərbaycan dövlətinin prioritetidir. Və ə, ölkə rəhbərliyi, aidiyyəti dövlət qurumları baxın təbliğatın məqsədinə, maariflənmək ki, biz birgə çalışmalıyıq bu dövlət hər bir məzəndir. Bu vətəndaş dövlət nə qədər güclü olarsa, vətəndaş bir o qədər güclü olacaq. Təbii. Vətəndaş nə qədər güclü olarsa, dövlətin dayaqları möhkəm olacaq. Və Azərbaycan bu gün dünyanın sözə eşitlən, dinlənilən, dünyanın təhlükəsiz çətiri olan ölkələrdən biridir ki, burada vətəndaşların payı var. Bu işdə dəstək verən hər bir vətəndaşa təşəkkür edirəm. Biz də sizə təşəkkür edirik, gəldiyiniz studiyamıza və sallarımıza çavlanırdınız. Təşəkkür edirəm, sağ, ol. sağ olun. Sağ olun. Bugündən etibarən Azərbaycanda xüsusi karantin rejiminin yumşaldılması nəticəsində bir sıra məhdudiyyətlərin aradan qaldırılmasından danışdıq. Suallarımızı Daxili İşlər Nazirliyinin İctimaiyyə ilə Əlaqələr və Kütləvi İnformasiya Vasitələri ilə İş üzrə şöbəsinin rəisi Elşad Haciyev cavablandırdı. Sağ olun.